Gündem Xəbərlər kanalına hoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət ata bilməsin. Hər kəs yorumlara Qarabağ Azərbaycandır yazsın. Laçın rayonunda Azərbaycan-Türkiyə birgə təlimi başlayıb. Bu barədə bugün sentyabrın 6-sında Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə Azərbaycan ilə Türkiyə arasında bağlanmış hərbi sahədə əməkdaşlıq haqqında sazişə əsasən Laçın rayonunda birgə taktiki təlim başlayıb. Məqsəd döyüş əməliyyatlarının aparılması zamanı qarşılıqlı fəaliyyətin və döyüş uzlaşmasının təkmilləşdirilməsidir. Komandirlərin hərbi qərar qəbul etmə və bölmələri idarə etmə bacarıqlarının inkişaf etdirilməsinə yönəldilib. Açıqlamaya görə təlimdə müasir hərbi vasitələrin çətin relyef şəraitində istifadə etmə vərdişlərinin artırılmasına xüsusi diqqət yetirilib. Azərbaycanla Türkiyə arasında tez-tez hərbi təlimlər keçirilir. Amma birinci dəfədir ki, belə təlim Azərbaycanın işğaldan azad edilən ərazisində baş tutur. Təlimin nə vaxt başa çatacağı hələlik açıqlanmayıb. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.